Merhabalar, sevgilisi olan ve olmayanlar. Bugünler size sevgililik günün tarihi, dünyadaki ve Azerbaycandaki sevgili cütlükleri, hediyeler hakkında danışacağım. Sonunda ise size küçük sevgili məsləhətlər verəcəm. Buyurun, baxın, izləyin, xoş seyirlər. Demək bu sevgililer günü, başqa adı isə Valentin günü olan bu günün kökü ta qədim Roma gedib çıxır. Bir Roma sakini olaraq bunu sizinlə paylaşmaq istədim. Demək bu bayramın kökü gedib çıxır 3-cü əsrə. Qədim Romada 3-cü əsrdə Lupercalia adlanan bir dənə bayram olur. Əslində balaca bir şənlik kimi bir şey olur. 3 gün davam edir. 13-14-15 fevral arasında olur. Bu bayramda şənlikdə qadınlar öz adlarını balaca kağızlara yazırlar, sonra onu bükürlər, daha sonra ortaya qoyurlar yəni harasa. Daha sonra kişilər gəlir, oradakı kağızlardan birini götürür, hər kişiyə bir qadın düşür. Onlar həmin 3 gün ərzində yeyirlər, içirlər, rəqs edirlər, bir yerdə çox yaxşı vaxt keçirirlər, daha sonra intim münasibət qururlar, öpüşürlər, sevişirlər. 18+ Demək qədim Romada bu Lupercalia bayramını qeyd etməyə davam edirlər. Sonra isə bir dənə imperator olur. İmperator 2-ci Claudius. 2-ci Claudius deyir ki, yox, bu bayram adətən ənənələrə, əxlaqımıza, əxlaqi dəyərlərə ziddir. Bunu dayandırmaq lazımdır və bu bayramı dayandırmağa çalışır. Hətta bununla da kifayətlənmir. Deyir ki, cavan qızlar, cavan oğlanlar evlənməsin bir müddət. Bəzi mənbələrdə, yəni belə göstərilir. Cavan oğlanlar, qızlar bilmirlər nə etsinlər. Bu zaman Müqəddəs rahib Valentin köməyə gəlir. Süpermən rahibimiz Valentin gəlir və onlara kömək edir evlənmələrinə. Demək bu, imperatordan gizlincə cavan qızları və oğlanları evləndirir. Onlar da gedirlər, xoşbəxt yaşayırlar. Sonra isə imperatorun bu rahib Valentindən xəbəri olur. Deyir ki, o rahib kimdir ki, məndən icazəsiz işlər çevirir? Kəlləsi vurula! Daha sonra isə bizim bu rahib Valentini gətirirlər, həbsxanaya atırlar. Bəzi mənbələrdə göstərilir ki, o həbsxanada olarkən həbsxanaya nəzarət edənin qızına məktublar yazıb. Orada yazıb ki, səni sevirəm yazıb. Bəzisində göstərilər ki, yazıb ki, mən sənin Valentininəm, yoxsa sən mənim Valentinimsən. Yəni, hər mənbədə fərqli göstərilir. Başqa bir mənbədə deyilir ki, o öz dostuna məktublar yazırmış. Orada yazılmış ki, yəni orada xoş romantik sözlər yazıb və yazıb ki, mən sənin Valentininəm. Bu mənbədə isə göstərmək istəyirlər ki, rahib Valentin homoseksualdır. Nəysə, daha dərinliklərə girməyək, çünki mənbələr müxtəlifdir və biz bunu dəqiq bilə bilmərik. Çünki bu 3-cü əsrdə, yəni 200 neçənci ildə baş veribdir. Daha sonra isə bizim bu rahib Valentini öldürürlər. Bütün gənclərin gözü yaşlı. Onlara kim evləndirəcək? Nəsə Valentini öldürürlər, edam edirlər, aylar, illər keçir. İnsanlar bu Lupercalia bayramını qeyd etməyə davam edirlər. Sonra 5-ci əsr gəlir, təxminən Valentinin öldüyündən 200 neçə il sonra bir dənə papa olur. Papa Gelasius. Papa Gelasius qərar verir ki, bu Lupercalia bayramı paganların rituallarına aiddir, yəni paganların rituallarıdır və bunun nəsə adını, formasını, nəyinsə dəyişmək lazımdır. Qərar verir ki, adını dəyişsin və gününü dəyişsin. Günü 14 fevral seçir, adını isə Müqəddəs Valentin günü qoyur. Beləliklə, Valentin günü Romada, daha sonra isə başqa ərazilərdə qeyd olunur. Zamanla bütün dünyaya yayılır, bütün dünyada qeyd olunur. Zamanla Valentin gününün məğzi, məzmunu daha da romantikləşdirilir və tamamilə sevgi ilə bağlı olur. İnsanlar öz sevgi kəlmələrini, sevgi sözlərini kartların üzərinə tökürlər. Yəni, kartlara gözəl sevgi sözləri yazıb bir-birinə göndərlər. Daha sonra isə bu bütün dünyada yayılır. Sonra isə kart, gül, çiçək, artıq hədiyələr, kim nə hədiyə istəyirsə bir-birinə alır bu gündə. Sevgililər bir-birini təbrik edir. Demək bildik ki, bu bayramın, bu günün tarixi gedib çıxır müqəddəs rahib Valentinə və onun sevgililəri bir araya gətirməkdən ötürü əlindən gələn hər şeyi etməsinə. İndi isə gəlin sevgililərdən, cütlüklərdən, bir-birini sevənlərdən, hədiyələrdən və bu günü necə qeyd etmələrindən danışaq. Sevgililər günündə cütlüklər bir neçə kateqoriyalara bölməli olsaq, bir neçə kateqoriyalara bölünür. Birincisi, bir-birini sevən, bütün bayramları, bütün günləri, xoş günləri, xüsusi günləri sevgililər günündə daxil olmaqla qeyd edən, bir-birinə həmişə hədiyə alanlar. İkincisi, bütün bayramları qeyd edənlər bir-birinə hədiyə almayanlar. Yəni, hədiyə o qədər də önəm verməyənlər, amma bayramları mütləq və mütləq bir yerdə keçirənlər. Üçüncüsü, nə bayramlara önəm verənlər, nə də ki, hədiyələrə. Yəni, bu insanlar üçün bayramların, hədiyələrin o qədər də önəmli yoxdur. Əsas odur ki, onlar sevgilidirlər, nə zaman, nə vaxt olsa görüşürlər, nə zaman istəsələr bir-birinə hədiyə alırlar, nə zaman istəsələr almırlar. Yəni, biraz belə deyə bilərik, careless, yəni vecsiz olanlar, yəni belə şeylərə çox da önəm verməyənlər, xüsusi günlərə çox da önəm verməyən insanlar. Bəzi cütlüklər bir-birinə hədiyəni əvvəlcədən deyirlər. Məsələn, deyirlər ki, sən mənə filan hədiyəni al, mənim filan şeyə ehtiyacım var, mən də sənə filan şey alım. Yəni bir-birinin aralarında danışırlar. Bunu birbaşa da danışa bilərlər və yaxud da ki, bilavəsitə hansısa bir yola bildirə də bilirlər.
Başka bir kateqoriya götürüb deyə bilərəm ki, məsələn, həmişə sürpriz axtarışında olanlar, yəni bir-birinə həmişə sürpriz eləyənlər, sürprizin belə çox dadını çıxaranlar, sürprizi çox-çox sevənlər, hər daim bir-birinə sürpriz hədiyyələr, sürpriz, nə bilim, momentlər və yaxud da ki, başqa bir şeylər yaşatmağa çalışanlar. Bu da çox maraqlıdır. Ümumiyyətlə, hamısı çox maraqlıdır. Hamısı, bütün sevgi ilə bağlı hər şey çox maraqlıdır. Mən əsas fikri, fokusu hədiyyə gətirmək istəyirəm. Bəzi cütlüklər öz üzərlərinə o qədər təzyiq hiss edirlər, öz üzərlərində təzyiq hiss edirlər ki, mən mütləq nəsə bir hədiyyə almalıyam, o mütləq nəsə bir hədiyyə almalıdır, dayanmadan hədiyyə haqqında düşünürlər. O qədər hədiyyə köklənirlər ki, yəni günü yaşamağı, sevgililər günü yaşamağı, onun dadını çıxarmağı unudurlar. O insan onsuz da sənin sevdiyindir, sənin dəyər verdiyin bir insandır. O sənə nə alsa, baha, ucuz, kiçik, böyük, fərq yoxdur, sən onu onsuz da sevəcəksən. Düzdür, insanların sən haqqında düşünməsi, sənin xüsusi sevdiyin detalları xatırlaması və hədiyyə alarkən sənin sevəcəyin şeyləri xatırlayıb ona aid bir şeylər alması insanı sevindirir, insanı daha dəyərli hiss etdirir. Amma fərqi yoxdur, sənə nə alır alsın, o sənin sevdiyin insandır. Yəni, onsuz da sən onu sevəcəksən, onun aldığı hər şeyi sevəcəksən, o sənə adi belə bir A4 vərəqi alsa belə onu sevəcəksən, onu saxlayacaqsan illərlə. Sevgililərə bir dənə məsləhətim var ki, hədiyyə alarkən öz zəhnimizdə çox təzyiq, mütləq nəsə almalıyam, mütləq bahalı bir şey almalıyam, tərzində hiss eləməyin. Yəni, içinizdən nə gəlir, içinizdən necə bir hədiyyə gəlirsə onu almağa çalışın. Məsələn, tutaq ki, nəyisə görəndə siz onu xatırlayırsınız, amma çox ucuz bir şeydir. Məsələn, 1 manatlıq, 2 manatlıq bir şey görürsünüz, bir qələm məsəl üçün. Onu görəndə siz həmin insanı xatırlayırsınızsa, yəni onu alıb ona hədiyyə verə bilərsiniz və onu hədiyyə verəndə deyə bilərsiniz ki, bax, mən bu qələmi gördüm. Bunu görən kimi sən yadıma düşdün. Məsələn, bunu deyib ona bunu hədiyyə verə bilərsiniz. O özünü daha yaxşı hiss eləyə bilər. Nəinki, yəni özünüzdə təzyiq hiss eləyib mütləq gedib çox bahalı bir şey almaq. Yəni burada əsas diqqəti ona gətirmək istəyirəm ki, fərqi yoxdur, hədiyyə bahalıdır, ucuzdur. Mən demirəm sizə gedin ucuz hədiyyə alın, demirəm sizə gedin bahalı hədiyyə alın. Əsas odur ki, öz üzərinizdə çox təzyiq hiss eləməyin, mütləq hədiyyə almalıyam və yaxud da almamalıyam. Belə hiss eləməyin. Burada əsas məsələ odur ki, bir-birinizdən çox gözəl vaxt keçirin, gedin, yeyin, için, gəzin, deyin günü, şənlənin, əylənin. Bir yerdə gözəl vaxt keçirin, sevib sevilin. Yəni, hədiyyə aldınız, almadınız, baha ucuz, öz cibinizə uyğun nə aldınız, almadınız fərqi yoxdur. Əsas odur ki, bir yerdə siz sevgililər günündə yan-yanasınız və gözəl vaxtınızı bir-birinizlə paylaşırsınız. Bu ən böyük hədiyyədir. Klişe. Mən buradan bütün sevgililərə, bir-birini sevənlərə, partnerlərə, cütlüklərə, artıq kimlər varsa, hamısına səslənirəm, demək istəyirəm ki, bir-birinizin qədrini bilin. Aranızdakı olan o münasibəti sağlamlaşdırın. Sağlam bir şəkildə dalaşın, müzakirə edin, mübahisə edin, amma sağlam bir şəkildə bir-birinizin daim inkişafına çalışın. Münasibətin inkişafına çalışın. Münasibəti daha da sağlamlaşdırmağa, daha da özünüzü münasibətdə rahat, huzurlu hiss etməyə çalışın. Mən bütün hər kəsi təbrik edirəm bu sevgililər Valentin günü münasibəti ilə. Sevib seviləsiniz. Mənim kanalıma abunə olun, like edin videonu. Daha sonra aşağıda Instagram linki var, onu da keçid edib Instagramdan da izləyə bilərsiniz. Sizə sevgi dolu anlar, günlər. İllər diləyirəm. Sağ olun, salamat qalın. Özünüzə yaxşı baxın. Bye bye. Demək istəyirəm ki, bir-birinizin qədrini bilin. Bir-birinizə hər şey... Alamayacağım. Kövrəldim.